Milli Şuranın fevralın 23-də məhsul stadionunda keçirməyi planlaşdırdığı mitingə razılıq verilməyib. Miting təşkilatçılarına Bakı Şəhər İcra Hakimiyyətindən göndərilən məktubda qeyd olunub ki, buna səbəb 19 yanvar mitingindən sonra baş verənlər olub. Məktubda yazılıb ki, həmin miting başa çatdıqdan sonra iştirakçılar nəqliyyatın hərəkətinə mane olub, sakinlərin dinçliyini pozub və polisin qanuni tələbinə tabi olmayıb. Bunlar da vətəndaşların narazılığına səbəb olub. Bakı Şəhər İcra Hakimiyyəti bunu əsas gətirərək mitingin keçirilməsini məqsədə uyğun hesab etməyib.